Azərbaycanın Los Angeles'daki başkonsulluğu Respublika günü və Azərbaycan-Amerika Birləşmiş Ştatları diplomatik münasibətlərinin qurulmasının 20-ci il dönümü münasibətilə Los Angeles'da ziyafət təşkil edib. Ziyafətdə Kaliforniya, Nevada, New Mexico, Oregon, Washington və Birləşmiş Ştatların bir sıra digər qərb ştatlarının təmsilçiləri, Amerika Birləşmiş Ştatlarının Dövlət Departamentinin nümayəndələri, xarici dövlətlərin Kaliforniyadakı başkonsulları, Kaliforniya universitetlərinin professorları, yerli kütləvi informasiya vasitələrinin təmsilçiləri iştirak etdilər. Azərbaycanın Los Angeles-dəki başkonsulu Nəsimi Ağayev 28 may tarixinin Azərbaycan üçün xüsusi önəm daşıdığını, 94 il öncə məhz bu tarixdə Şərq dünyasının ilk demokratik respublikası olan Azərbaycan Xalq Cümhuriyyətinin yaradıldığını qeyd etdi. Azərbaycan Birləşmiş Ştatlar münasibətlərini toxunan Nəsimi Ağayev son 20 ildə iki dövlət arasında möhkəm strateji tərəfdaşlıq və dostluq münasibətlərinin qurulduğunu dedi. Bugün Azərbaycanın dünyanın vacib bir bölgəsində Amerika Birləşmiş Ştatlarının etibarlı və həlledici tərəfdaşı olduğunu diqqətə çatdırdı. Sonra Kaliforniyanın Los Angeles dairəsinin Orange dairəsi və Carson şəhəri adından Respublika günü münasibəti ilə təbrik mesajları oxundu. Həmçinin ümummilli lider Heydər Əliyevin anadan olmasının 89-cu il dönümü ilə bağlı Los Angeles dairəsinin təbrik şəhadətnaməsi də başkonsula təqdim olundu. Leyla Cəmal, Nicat Əliyev, Leyla Əsgərova, Xəbərlər.